Salam, Real İntervü efirdədir. 10 dekabrda keçirilən Böyük Zəfər Paradı Azərbaycanın qələbəsini bir daha dünyaya sübut etmiş oldu. Və bu qələbədə şübhəsiz ki, qazilərin böyük bir payı var. Hazırda studiyamızın qonağı Vətən Müharibəsinin qazilərindən biri Leytinant Miryaqub Seyidovdur. Hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun. Əvvəla, bilmək istərdik ki, bax, dünən siz paradda iştirak eləmişsiniz. Hansı hissləri yaşadınız, hansı hissləri keçirdiniz bu müharibədə iştirak etmiş bir hərbiçi olaraq? Mən çox şadam ki, Zəfər Paradında iştirak etmişəm. Zəfər Paradı nəinki bizim üçün, hətta Azərbaycan xalqı üçün böyük bir fəxr hissidir. Zəfər Paradında Azərbaycan ordusu, Azərbaycan ordusunun əskərləri, texnikalarımız nümayiş etdirildi. Bizə türk qardaşlarımız da həm mənəvi, həm siyasi dəstəyini hətta Zəfər Paradında da göstərdi. Bunun biz Azərbaycan Respublikasının ordusunu bütün dünyaya biz nümayiş etdirdik dünən. Baxın, siz döyüşlərdə iştirak eləmişsiniz və tankçı, tank komandirisiniz. Bəli, bəli. Hansı bölgələrdə iştirak etdiniz? Yəni, Qarabağın hansı bölgəsində gedən döyüşlərdə fəal iştirak etdiniz? Harada yaralandınız? Bax, bu barədə istəyirdik, bizə ətraflı danışarsınız, tamaşaçılarımıza məlumat verəsiniz. Aydındır. Mən Qarabağın Füzuli rayonu və Cəbrayıl rayonu istiqamətində döyüşlərdə iştirak etdim. Döyüşlər uğurla aparılırdı. Cənab Ali Baş komandanımızın rəhbərliyi altında döyüşlər uğurlu aparılırdı. Bu döyüşlərdə düşmənin qorxaqlığını, düşmən ordusunun zəifliyini biz öz gözlərimizə bunun canlı şahidi olduq. Düşmənin texnikaları və şəxsiyyəti çox zəif idi. Bizim tankçılarımızın öz igidliyi nəticəsində, öz səyi nəticəsində düşmənin ağır və yüngül zirehli texnikaları məhv edildi. Şəxsiyyəti dağıdıldı. Azərbaycan ordusunun gücünü onlar gördülər. Əsasən, düşmən hansı zirehli texnika növlərindən istifadə edir? Bax, sizin iştirak etdiyiniz döyüşlərdə əsasən hansı hərbi texnika var idi, cəlb olunmuşdu düşmən tərəfindən? Onlarda zirehli texnikalardan T-70 tankları, T-70 tanklarıyla rast gəldik və digər artilleriya, zenit artilleriya, raşet qurğuları ilə rast gəldik. Bir qədər də yaralanmağınız, ondan qabaq dediniz ki, bəs bizim tank yararsız vəziyyətə düşdü düşmən hücumu nəticəsində. Bu barədə istərdik, biraz danışaq. Biz deməli, tankçı yoldaşlarımla birlikdə mən Füzuli istiqamətində döyüşlərdə iştirak edildim. Sonra Cəbrayıl rayonuna biz girəndə, Cəbrayıldə mənim texnikam, tankım vuruldu və yararsız hala düşdü. Texnika vurulandan sonra biz öz iradəmizi sındırmadıq, öz gücümüzlə irəli getdik. Ancaq Azərbaycan əsgərinin o hissləri vardı ki, ancaq irəli, geri döndü yoxdur. Harada yaralandınız? Hadrutda mən yaralandım. Hadrutda yaralandım və mənə dərhal təcili tibbi yardım maşını ilə, sanitarka ilə yardım göstərildi. Mən hərbi hospitala göndərdim, müalicə aldım. Aha. Ümumiyyətlə, bax, bu döyüşlərlə bağlı başqa hansı əlavələriniz var? Yəni, başqa nələri siz müşahidə edirdiniz bir hərbiçi kimi? Yəni, Azərbaycan ordusunun döyüş əzmini deyək, taktikası baxımından deyək. Nələri müşahidə edə bildiniz? Nələr sizin yaddaşınıza artıq yazıldı bir hərbiçi olaraq? Bir hərbiçi olaraq onu deyə bilərəm ki, döyüşlər çox qızğın aparılırdı. Bu döyüşlər nəticəsində bizim əks hücumlarımız oldu. Düşmənin arxasına keçməklə, düşmənin əzmini sındırdıq. Biz orada gördük ki, düşmənin öz texnikalarını, səngərləri qoyub qaçırdılar. Mən orada rastlaşdım, onlar raket artilleriya qurğularını, MAZ markalı maşınlarını qoyub qaçmışdılar və biz onların texnikalarını, şəxsiyyətini darmadağın etdik, məhv etdik orada. Bax, o texnikaların da bir qismi dünən paradda nümayiş olundu. Bax, o paradda nümayiş olunan düşmən texnikaları haqqında nə deyə bilərsiniz? Həqiqətən, Bakıda biz onları göstərdik. Onları biz vahiməyə, qorxuya saldıq.
dünya Azərbaycan ordusunun gücünü bir daha gördü. Həqiqətən o texnikalar orada göstərilməyə çox yaxşı oldu. Biz də böyük bir fəxr hissi ilə həmin paradda iştirak etdik. Aha. Siz Naxçıvandansınız və orada təhsil almışsınız. Hərbi təhsilinizi Naxçıvanda almışsınız. Bax, bu hərbi sahəyə gəlişiniz barədə istərdim biraz məlumat verəsiz tamaşaçılarımıza. Əslində mən bunu əvvəldə deməli idim, amma məlumatlar, hadisələr o qədər çoxdur ki, ona görə biz bax bu cür yer dəyişmə etdik. Buyurun. Mən Azərbaycan Respublikasına xidmət etmək həvəsi ilə gəlmişəm hərbi xidmətə. 2011-ci ildə Naxçıvanda Heydər Əliyev adına hərbi liseydə təhsil almışam. 2014-2018-ci illərdə ali hərbi məktəbi bitirmişəm tankçı ixtisası üzrə. Sonradan cəbhəyə yollanmışam, Ağustava rayonunda xidmətə başlamışam. Döyüşlərdə iştirak etdik. Bu vətən müharibəsi başlayanda, yəni sentyabr ayının 27-sində müharibə başlayanda siz o zaman hardan göndərildiniz? Mən Ağustava rayonunda xidmət edərkən, oradan Bakıya mən gəldim, Bakıda xidmətimi davam elətdirdim və Bakıdan biz göndərildik, həmin istiqamətlərdə döyüşlərə aparılmağında iştirak etdik. Aha, baxın, bir tankçı olaraq bu döyüşlərdə Azərbaycan ordusunun fərqləndirən, Azərbaycan tankçılarını fərqləndirən xüsusiyyətlər barədə nə deyə bilərsiniz? Yəni, bizim taktiki, müxtəlif taktikaların orada adı çəkilirdi. Məsələn, deyirdilər ki, tutaq ki, hətta vaxtı ilə Albert Agaronovun istifadə etdiyi Yahudi Buterbrodundan istifadə olunurdu. Belə bir fikirlər var idi. Siz nə deyə bilərsiniz bu barədə? Bir neçə illər ərzində Azərbaycan tankçıları, belə deyək, xarici dövlətlərdə də öz yerlərini tutmuş, birinci yerə və yaxud da ikinci yerə layiq görülmüşdür. Azərbaycan tankçıları çox güclüdür. Azərbaycan tankçıları hər bir çətinliyə, hər bir zirehli texnikanın qarşısında olan bütün maneələri dəf etməyə hazırdır. Mən bir də qayıtmaq istəyirəm əks tərəfə, düşmən tərəfinə. Düşmən tərəfinin məhz bu istifadə etdiyi tanklar çox idi mi? Yəni, sizinlə döyüşlərdə bərabər idi mi? Zirehli maşınlar çox idi mi orada ümumiyyətlə? Bəli, zirehli maşınlarla biz çox rastlaşdıq. Onlar, belə deyək, zirehli maşınlarını, onlar idarə etmələr çox zəifdir. Onlarda komandanlıq yoxdur demək olar. Bəli, idarə etmə yoxdur demək olar. Onlar öz texnikalarını qoyub qaçırdılar. Hətta tanklarda qoyub qaçırdılar. Texnikalarını Azərbaycan ordusunu görən kimi qoyub qaçırdılar. Biz bunları müşahidə apardıq və onları gördük ki, texnikalarını döyüşə girməmiş texnikalarını qoyub qaçırlar. Hətta yəni hazır tank döyüş vəziyyətində, amma Azərbaycan ordusunu görən kimi hətta tankdan belə çıxıb, salamat tanka qoyub gedirdi. Başqa nə əlavə edə bilərdiniz ümumiyyətlə, döyüşlərlə bağlı? Yadda qalan hansısa məqamlar oldumu, tutaq ki, bəlkə bir qaydasız həmin dövrə? Hansı məqamlar yadınıza qaldı daha çox? Yadda qalan o oldu ki, biz xüsusi təyinatlarla bir yerdə düşmənimiz üzərinə göndərildik. Mən texnikanın, bəli, texnikam sıradan çıxandan sonra biz xüsusi təyinatlarla bircə düşmən üzərinə yürüdük və onların, belə deyək, yaşayış məntəqəsi var idi. Bizim işğaldan azad olunmuş həmin kəndlərimizə onlar orada məskunlaşmışdılar. Biz onların həmin kəndə girdik, biz onları orada məhv etdik. Bax, indi siz, belə deyək, Qarabağ qazisi olaraq, Vətən müharibəsinin qazisi olaraq bundan sonraki fəaliyyətinizi orduda necə davam etdirəcəksiniz? Tankda, yoxsa başqa birləşmələrdə, bir leytinant olaraq? Bəli, tankçı olmaq şərəfdir. Tankda xidmət edəcəm. Mən heç vaxt ixtisasımdan əl çəkmərəm. Tankçılara buradan uğurlu arzulayıram. Tankçı olmaq həqiqətən gözəl bir tankçı, onun peşəsi həqiqətən gözəl bir peşədir. Təşəkkür edirik studiyamıza gəldiyinizə görə və o döyüş yolunu, keçdiyiniz döyüş yolunu bir daha yadınıza, sağlığınıza və ən əsası tamaşaçılarımızla bölüşdüyünüzə görə. Minnətdarıq sizə. Çox sağ olun. Bayramınız mübarək deyirik. Çox sağ olun, təşəkkür edirəm. Mən şəhid analarının əllərindən öpürəm. Qazilərimizə acil şəfalar diləyirəm. İnşallah tezliklə qazilərimiz də şəfa tapar, öz xidmətlərinə qayıdarlar. Qeyd edək ki, Real İntervyunun qonağı Vətən müharibəsinin iştirakçısı, qazimiz, tank komandiri Miryaqub Seyidov idi. Salamat qalın, Qarabağ Azərbaycandır.